Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanın avtomobil yolları məsələsi hər zaman müzakirə mövzusu olub. İstər Ziyan Məmmədovun rəhbərliyi dövründə, istərsə də hazırki rəhbər Salih Məmmədovun. Azərbaycanda bu istiqamətdə kifayət qədər pullar xərclənib. Körpülərin tikintisi, yolların çəkilməsi, yol qovşaqlarının quraşdırılması. Bakı-Quba yolu yarım milyard manatdan artıq pul xərclənilmiş yoldu, ancaq heç 15 il tap gətirmədi. Bu sözləri Pravda Aza açıqlamasında AK Partiyanın sədri Tural Abbaslı deyib. Kimi məhkəmə qarşısında görülüb? Ziya Məmmədov oturub bax evində şiir yazır, güya həccə gedir. Həmin yollardan milyardlar qazanan və bugün övladları xalqın balalarının üzərinə 500 minlik maşınla çıxan o oliqarxlarımı hesabat verəcək. Yaxud da o yolu təhvil alan ekspertlərmi? Cəzasızlıq sindromu olduğu müddətdə bunu hamı edəcək.